Şərqin biz Qacarıyanın birgə yaşayış mümkün deyil. Şuarına zərbə vurmalıyıq. Bunu Millət Vəkili Zahid Oruç Milli Məclisdəki Nəhət çıxışında deyib. Şərqin böyük mütəfəkkiri, dahi Uzeyir 100 il bundan əvvəl yazırdı. Ey Qafqazlılar, nəhayət anlayın, birinizin evi yanırsa, ikinciniz sevinə bilməzsiniz. Tarixdə Erməni-Azərbaycanlı davasının üçüncü dövlətlərin mənfəələrinə necə xidmət etdiyini görən Böyük dövlət adamı Nərmanov nəinki Azərbaycanlılar, eləcə də gürcülər, vermənlər şərhində nüfuzundan istifadə edərək Qafqazda daimi sülhə 10 illərini xərcləmişdi. İndi 45 günlük savaşdan sonra yeni 4-cü Azərbaycan Respublikasını quran prezident İlham Əliyev nəinki Sovet rəhbərləri Lenin və Stalinin, eləcə də Rus imperiyasının bacarmadığı ədalətli tarixi reallığı formalaşdırıb. 30 illik işğaldan sonra 20 sentyabr müraciətində Azərbaycan rəhbəri uzaq paytaxtlara səslenərək əlinizi Qafqazdan çəkin söylədi. Gürcü və Erməni xalqının da onların qatı millətçi, faşist təmayüllü qüvələrindən ayırdı, xarici müstəmləkəçilərə qarşı bütün Qafqazlıq xadların vahid lideri kimi çıxış etdi. Bəli müharibələr əbədi ola bilməz. Daimi militarizm ideologiyası ilə yaşamaq çox təhlükəlidir. Onda qərb dövlətləri İravanda hərbi baza quracaqlar, ardınca NATO gələcək və Qafqazı Əfqanistan'a çevirmək istəyəcəklər. Biz Kaşaryan'ın birgə yaşayış mümkün deyil şoarına zərbə vurmalıyıq. Ölkə rəhbəri sadə Erməni əhalisi ilə problemimiz yoxdur dedi. Qalib dövlətin davranışı belə olur. Ermənistan 90-cı illər qələbəsi ilə sonra millətimizi aşağıladığına görə layiqli cəzasını aldı. Biz sizə sül təklif eləyirik. Reinteqrasiya yalnız Xan kəndinə yox, bütün Qafqaza gərəkdir. Qərb üçün fərqi yoxdur, kim qalib gəlib. Onlara daimi sarsıntılar gərəkdir. Paşinyan son parlament saatında dedi ki məğlublar gedib Boston və Parisdə özlərinə tərəfdar toplasınlar Erməni baş nazir bununla əsrlərdir düşmənçiliyə investisiya qoyan 2 dövlətə Amerika və Fransaya sığınan daşnaqsunun daxildə dayaq tapa bilmədiyini ifadə etdi Bəli, tarixdə ilk dəfədir Erməni kilsələrinin də vahidliyi pozulub. O cümlədən Rus Erməniləri, Amerika və Fransa da yaşayan soydaşlarına ayrılıblar, parçalanıblar və hətta Azərbaycanın mövqeyini müdafiə eliyiblər. Belə tarixi fürsətdə dövlətimizin yüksək rəsmiləri Xancənd və Xocavənddən evakuasiya edilən sakinləri geri qayıtmağa çağırır. Biz cinayətkarlara cəza versək də, qələbə üzərində birgə yaşayış qurmağa çalışırıq. Əks halda böyük qaydışa və daimi müharibələrə dövlətin maliyyə və insan resursu çatmaz. Müqəddəs şəhidlərimizi uca tutaraq, qəhrəman ordumuzla qürur və fəxrət duyaraq, qan yaddaşımıza sadiq qalaraq, çoxmillətli bir dövlət kimi məzarlıqları deyil, kommunikasiyaları və yolları genişləndirmək, Qafqazda hamının dinclik tapdığı vahid evi tikməliyik. Son 100 ildə ermənlərin dünyada qurduğu soyqırım infrastrukturunu söküb bölgəmizə sülh gətirən Əliləməliyev